tam eminliğiyle diyebilirim ki ülkemizin elektroenergetika sahesi öz süratli inkişaf dövrünü yaşayır ve bu bizim inkişafımızın esas şartıdır. Çünkü her bir ülkenin iqtisadiyyatı için elektroenergetika sahesi en başlıca rol oynayır. Bu sahe inkişaf etmese hiçbir başka sahe inkişaf edebilmez. Ona göre kompleks tedbirler neticesinde elektrik stansiyaların tikintisi, harici investorların Azerbaycan'a gelişi, yarım stansiyalarda aparılan təmir bərpa işleri ve yeni yarım stansiyalarının tikintisi, ötürücü xətlərin təmiri ve yeni xətlərin çekilişi, qonşu ülkelerle yüksek gerginlikli elektrik xətlərinin tikintisi ve artık regional əməkdaşlıq üçün zəminin yaradılması, bu da çok önemlidir. Biz Türkiye, Gürcistan, Rusya ve İranla bu sahada çok uğurlu əməkdaşlıq edirik. Hatta enerji dəhlizləri artık yaradılır ve bu məhz enerji dəhlizləri nəticəsində biz ixrac edə bilirik öz elektrik enerjimizi.